Fövqəladə Hallar Nazirliyinin xilasedicilər tərəfindən Bakı şəhəri Binəqədi rayonu Qonabayev küçəsində yerləşən sexdə baş vermiş partlayışla əlaqədar dağıntılar altından daha bir nəfərin cəsədi tapılıb. Unikal xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, hadisə nəticəsində xilasedicilər tərəfindən dağıntılar altında 3 sağ çıxarılmaqla ümumilikdə 24 nəfər xəsarət alıb, 8 nəfərin cəsədi tapılaraq aidiyyatı üzrə təhvil verilib.